Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Vətən müharibəsi dövründə Gəncə, Goranboy və Naftalanda erməni təcavüzü nəticəsində zərər görmüş evlərin təmir, bərpa və tikinti işləri sürətlə davam edir. Bu şəhər və rayonlarda 1150 tikilinin təmir bərpası yekunlaşıb. Fevralda təməli qoyulan 28 evin inşası isə yekunlaşmaq üzrədir. Gəncədə fevral ayından start götürən təmir bərpa işləri hazırda şəhərin 3 müxtəlif istiqamətində aparılır. Əli Nəzmi küçəsində çoxmənzilli bina, Avtozavod qəsəbəsində və Muxtar Hacıyev küçələrində isə fərdi evlər inşa edilir. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin nəzarəti ilə Gəncədə 23 dağıdılmış fərdi yaşayış evinin və bir qeyri-yaşayış obyektinin tikintisi davam edir. 800 tikilinin təmir bərpası yekunlaşıb, digərlərində isə işlər sürətlə davam etdirilir. Şəhərlərdə ümumilikdə 3085 zərər dəymiş tikili var. Goranboyda isə ümumilikdə 380 zərər dəymiş tikili mövcuddur. Tapqaraqoyunlu, Səfikürt, Aşağı Ağcakənd, Qaraçınar, Qızılhacılı, Meşəli və Zeyvə kəndlərində yerləşən 350 tikilinin təmir bərpası artıq yekunlaşıb. 5 dağıdılmış fərdi yaşayış evinin tikintisi davam edir. Bu evlərdən 3-ü Vətən müharibəsində daha çox zərər görmüş Tapqaraqoyunlu kəndində inşa edilir. Tikinti işləri 2, 3, 4 və 5 otaqlı evlərin nümunəvi layihəsi əsasında aparılır. Goranboyda inşa edilən evlərin bünövrəsi fevral ayında qoyulub. İşlər hava şəraitinə uyğun olaraq aparılır. Həmin evlərin tikintisinin 2 aya yekunlaşdırılması nəzərdə tutulub. Naftalan şəhərinin Qaşaltı kəndində isə 4 tikilinin təmir bərpası yekunlaşmaq üzrədir. Qeyd edək ki, Dövlət Şəhər Salma və Arxitektura Komitəsi Ermənistanın təcavüzü nəticəsində ziyan dəymiş 11 rayon və şəhər ərazisində yenidən qurma və təmir tikinti işlərini davam etdirir. İndiyədək ümumilikdə 6300-dən çox yaşayış və qeyri-yaşayış obyekti üzrə təmir bərpa işləri, 65 fərdi yaşayış evinin isə tikintisi yekunlaşıb. Bugün Füzuli rayonunun nəzarət postlarından kənar qanunsuz yollarla rayonun işğaldan azad edilmiş Aşağı Əbdürrəhmanlı kəndi istiqamətində piyada hərəkət edərkən minalanmış ərazidə piyada əleyhinə minaya düşərək 2 nəfər ağır bədən xəsarətləri alıb. Onlardan biri həyatını itirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov məlumat verib. Onun sözlərinə görə polis və daxili qoşunların əməkdaşları öz həyatlarını təhlükəyə ataraq hər tərəfi minalanmış əraziyə daxil olub. Həmin iki vətəndaşın minaya düşdüyü əraziyə gediblər. Bu zaman Nuru Nuriyevin artıq həlak olduğu müəyyənləşib. Onun meydi ərazidən çıxarılıb. Minaya düşən Elnur Həşimov hər iki ayağını itirib. Polislər onu ərazidən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Qeyd edilib ki, bugün minaya düşərək həyatını itirən Nuru Nuriyev hələ fevral ayında işğaldan azad olunmuş əraziyə keçməyə cəhd göstərərkən polis əməkdaşları tərəfindən saxlanılıb və inzibati qaydada 30 sutka həbs edilmişdi. Türkiyə, Azərbaycan və Gürcüstanın iştirakı ilə birgə hərbi təlimlər keçiriləcək. Bu barədə Türkiyənin Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, təlimlər 4-8 oktyabr tarixlərində keçiriləcək. Bildirilir ki, bugün təlimlərin ilk planlaşdırma iclası baş tutub. Qarabağ məsələsi ilə bağlı üçtərəfli sazişlərin icrasına dair Azərbaycanla əlaqələr daimi xarakter daşıyır. Bu barədə Rusiya prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında iyulun 7-sində Moskvada Putin-Paşinyan görüşünün baş tutmasından sonra Azərbaycan tərəfi ilə də hər hansı danışıqların gözlənildiyinə dair suala cavabında bildirib. Azərbaycan tərəfi ilə kontaktlar daimi əsaslarda davam edir. Hamı razılaşır ki, üçtərəfli razılaşmaların müddəalarının həyata keçirilməsi çox vacib və alternativsizdir. Bu çərçivədə də həm Ermənistan, həm də Azərbaycan tərəfi ilə kontaktlar həyata keçirilir deyə Kremlin sözçüsü vurğulayıb. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi pandemiya dövrünün tələblərinə, bu sahədə müvafiq qanunvericiliyin icrasına, həmçinin koronavirusun profilaktikasına dair Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə ictimai yaşa obyektlərində reydləri davam etdirir. Agentlikdən verilən məlumata görə 7 iyul 2021-ci il tarixdə Biləsuvar şəhəri Heydər Əliyev küçəsində fəaliyyət göstərən fiziki şəxs Şahbazov Mahir Vəkiloğluna məxsus Zirvə Şadlıq Sarayında
keçirilən baxış zamanı pandemiya dövrünün tələblərinin köbut şəkildə pozulduğu aşkar olunub. Belə ki, toy mərasiminin keçirildiyi zalın sahəsi normativ tələblərə müvafiq olaraq 79 nəfərə xidmət etmək üçün uyğun olduğu halda 150 nəfərlik şənlik mərasiminin keçirilməsi üçün müvafiq portala rəsmi müraciət olunub və keçirilən baxış zamanı şənlik mərasiminin 300-dən artıq şəxsin iştirakı üçün nəzərdə tutulduğu müəyyən olunub. Aşkarlanan pozuntularla bağlı müəssisənin rəhbərliyi inzibati məsuliyyətə cəlb olunub. Eyni zamanda ciddi qanun pozuntusuna yol verdiyinə görə həmin ictimai iaşa müəssisəsində bundan sonra şənlik mərasimlərinin keçirilməsinə məhdudiyyətin tətbiq olunması üçün vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinə müvafiq qaydada müraciət olunub. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi əhalinin sağlamlığının qorunması, həmçinin pandemiya dövrünün tələbləri ilə bağlı qanunvericiliklə müəyyən olunmuş tələblərə əməl olunmasının təmin edilməsi istiqamətində ardıcıl tədbirlərini bundan sonra da davam etdirəcək və qanunsuz fəaliyyətlərin qarşısının alınması istiqamətində müvafiq tədbirlər həyata keçirəcək. Tbilisi'də Azərbaycan Xalq Cumhuriyyətinin elan edildiği, hazırki Milli Gənclər Sarayının binasının bərpası üzrə intensiv işler devam etdirilir. Bunu Tbilisi meri Kaxak Kaladze deyib. Onun sözlərinə görə tarixi bina mədəni irsin mühüm və dəyərli abidəsidir. Stat. Hazırki mərhələdə binanın dam örtüyü təmir olunur. Daxili kommunikasiya xətləri, qapı pəncərələr, fasad restorasiya edilir. Bundan başqa istinad divarı və fundamentin möhkəmləndirilməsi də planlaşdırılır. Statın sonu. Mer interyerdə də təmir bərpa işlərinin aparılacağını deyib. Zallardakı bədii dekorativ elementlər və dekorativ balyostranın zədələnmiş hissələri də bərpa olunacaq deyə o bildirib. Kaladze qeyd edib ki, bərpa layihəsinin dəyəri 33,7 milyon lari, təxminən 10,7 milyon ABŞ dolları təşkil edir və rekonstruksiya işləri 2023-cü ilin 3-cü rübündə tam başa çatdırılacaq. Verilək ki, Milli Gənclər Sarayı kimi fəaliyyət göstərən binanın güzgülü zalında 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyətinin müstəqillik bəyannaməsi oxunaraq Şərqdə ilk demokratik respublikanın yaradıldığı rəsmən elan olunub. Zalın girişində bu barədə Azərbaycan, Gürcü və İngilis dillərində məlumatın əks olunduğu lövhə yerləşdirilib. İranda qatar relsdən çıxıb İranın Simnan əyalətinin Aradandan Sərxəyə tərəf hərəkət edən yük qatarı relsdən çıxaraq aşıb. Hadisə nəticəsində 3 nəfər xəsarət alıb, yaralılardan birinin vəziyyəti ağırdır. Qatarın relsdən çıxıb aşmasına səbəb kimi texniki nasazlıq göstərilib. Hazırda yolun açılması istiqamətində işlər davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 22-25, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Birgəh və Zaqulbada 24-25, Türkan, Hövsan, Sahil, Şıxda isə 25-26 dərəcə isti olacaq. İyulun 9-da Azərbaycanın bəzi rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı və dolu düşəcəyi gözlənilir. Şərq küləyi əsəcək, gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-36, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.